şanslıyam. Yaxşı təhsil, mehriban kollektiv, prestijli iş sahibiyam. Atam bir dəfə dedi. Ailəmizin bir yadigarı var. Onu bərpa etməliyik. İnsanlar səmimiyyəti qiymətləndirir. Onlarla nəzakətli ol. Həyatda hər şey mümkündür. Əsas odur ki, ruhdan düşməyəsən, inanasan. Yadda saxla ki, hər iş səbr və təmkinlə başa gəlir və yalnız o vaxt xəyallar gerçəkləşir. Həm də gərək işinə ürəkdən bağlı olasın. Onda hər bir çətinliyin öhdəsindən gələrsən. Gələcəyim naminə atamın göstərdiyi səxavəti heç vaxt unutmayacağım. Məhz belə anlara görə yaşamağa dəyər. İllər ötür, dəyərlərimiz dəyişməz qalır. Bank of Baku, 20 il sizin sayənizdə.